ABŞ'ta yayılan ölümcül tavşan hemorajik virüsü 2 artık millerle hayvanın ölümü ile neticelenip. Bu arada Business Insider haber yayıp. Bazı baytarlar bu hastalığı tavşan ebolası adlandırırlar. Çünkü virüs hayvanların organ ve toxmalarına ziyan vurur. Bu da daxili qan axımaya ve ölüme sebep olur. Mütəxəssislərin sözlərinə görə heyvanların yoluxduğu barədə yeganə xarici əlamət ölümdən əvvəl burundan qanaxmadır. Qeyd edək ki, aprel ayından bəri ABŞ Kənd Təsərrüfatı İdarəsi Arizona, Kaliforniya, Colorado, Nevada, Utah, Texas ve New Mexico'da tavşan hemorajik virüsü 2'ye yoluxma hallarını təsdiqləyib. Virus qan, nəcis və sidiklə yayılır. Baytarların fikrincə, təhlükə dərəcəsinə görə bu yeni növ koronavirusu üstələyir. Çünki yoluxmuş heyvanların 90% ölür. Ancaq dovşan, hemorajik virus 2'nin insanlar, pişiklər və itlər üçün zərəri olmadığı iddia edilir. Bununla belə virus səthlərdə və geyimlərdə 3,5 ay yaşaya bilir. Hələlik ona qarşı peyvənd yoxdur.